başlayaq. Deməli, başlayacağıq biz saydan bugün. Say mövzusuna. Say nədir? Biz sifəti keçəndə dedik ki, əşyanın əlamət və keyfiyyətini bildirən əsas nitq hissəsidir. Sayları isə deyəcəyik, əşyanın sırasını və miqdarını bildirən əsas nitq hissəsinə say deyilir. Deməli, say nə bildirdi? Əşyanın sırasını və əşyanın miqdarını. Buna görə də saylar iki yerə bölünür. Mənaca sayların iki növü var. Sıra sayları və miqdar sayları. İki növü var. Biz birinci keçəcəyik miqdar sayların, daha sonra danışacağıq sıra saylarından. Deməli, ümumi götürsək, sayların sualı var, özünə məxsus. Hansı suallardır? Neçə, nə qədər və neçənci. Bu, sayın özünə məxsus suallarıdır. İndi baxın, deməli, sayları cümlədən necə fərqləndirəcəyik? Birincisi, yadda saxlayırsınız ki, say əşyaya aid olur. Əşyaya aid olur. Nə deməkdir bu? Məsəl üçün, 2 qələm və yaxud da ki, 10 kitab. Bu oldu sayın əşyaya aid olmalı. İkincisi, bir şeyi yadda saxlayın ki, ümumi saylar ancaq saylardan düzəlir. Saylar ancaq saydan yaranır. Saydan yaranır. Yəni, düzəlir mənasında yaranır. İstisnaları var bunun, istisna. Ayrıca danışacağıq bundan, istisna sözlər. 4 dənə istisna sözümüz var. Əvvəl, axır, filan və son. Bu 4 sözə ıncı şəkilçisi və yaxud da ki, ıncı qoşularaq, deməli, say formalaşmış olur. Bir də yadda saxlayacaqsınız ümumi say haqqında ki, necə ki, dedik, say sifətdən əvvəl, isimdən əvvəl gəlir. Bəs sifət gələndə necə olacaq? Məsəl üçün, burada bizim var maraqlı məqalə. Maraqlı məqalə. Necə məqalə maraqlı? Maraqlı sözü burada oldu sifət. Bəs say işlətmək istəyirəmsə, necə işlədəcəm? Məsəl üçün, mənə veriblər ki, indi 5 sözüm bura artır. 5 maraqlı məqalə ya maraqlı 5 məqalə. Hansı doğru olacaq? Doğru olan bu olacaq. Əgər sifət artıq sifətli, yəni əlamət və keyfiyyət bildirən bir, ismin əlamətin bildirən bir sifət varsa sözdə, birləşmədə, say ondan əvvəli artırılacaq. Deməli, birinci gəlməlidir say. Saydan sonra gəlməlidir sifət, əgər sifət varsa. Sifətdən sonra isə hər ikisinin aid olduğu isim gəlməlidir. Yəni, bu formada 5 maraqlı məqalə. Bu doğru yazılış olacaq. Qrammatik cəhətdən bu doğrudur. Bir də bizim qarşımıza belə bir şey çıxacaq. Bir sayı ilə bağlı olan belə bir şey çıxacaq. Məsəl üçün, deyək ki, bir yaşlı qoca. Və yaxud da ki, bir yaşlı kişi yazaq bura. Bir yaşlı kişi. Burada deyə bilərəm ki, yaşlı bir kişi. Aha, bunları fərqləndirmək lazımdır. Yadda saxlayın ki, əgər sifətlə isim arasında bir sözü gəlibsə, həmin bir sözü bir mənalı şəkildə ədatdır. Ədatdır, yəni köməkçi nitq hissəsidir. Çünki bizim bu qaydamız pozulur. Bu qayda pozula bilməz. Qrammatik cəhətdən mümkün deyil. Bir yaşlı kişi deyəndə isə bir sözün iki sözü ilə əvəz eləyə bilirəmsə, məsələn, 2 yaşlı kişi, 3 yaşlı kişi, artıq burada biri say kimi götürə bilərəm. Belə. İndi keçək sayın quruluşca növlərinə. Demək, sayın quruluşca növləri.
Hansılardır sayın quruluşca növləri? Ümumi götürsək, bütün digər əsas nitq hissələri kimi saylar da quruluşca 3 cür olur. Deməli, birinci olacaq sadə saylara aiddir. Məsəl üçün 1000, 10, çox, az, xeyli və s. belə axır. Sonra gəlir düzəltmə saylar. Düzəltmə saylar xüsusi şəkilçilər vasitəsilə formalaşır. Hansı şəkilçilərdir? Birincisi lu, ikincisi acıq, üçüncüsü larla, dördüncüsü lərlə də var, larca, lərcə və beşincisi ıncı, inci, uncu, üncü və yaxud da ki, nıcı formasında. 5 dənə leksik şəkilçi vasitəsilə düzəltmə sayı formalaşdıra bilərik. Çox sözünə qoşulur bu yalnız çoxlu sayı, az sözünə qoşulacaq azacıq sayı formalaşacaq. Larla, lərlə, larca, lərcə şəkilçiləri məsəl üçün 100, lərlə, 1000, lərcə formasında. Incı şəkilçisi sıra saylarını formalaşdırır. 5-ci, 6-cı və s. və axır. Bu formada oldu. Bunlar bizim düzəltmə saylarımız. Qaldı mürəkkəb saylar. Mürəkkəb saylar. Bəli, buyurun. Burada misal biz yüzlərlə deyirəm, minlərlə deyə bilmərik də, hərəsi bir forması, minlərcə olar. Xeyr, heç bir fərqi yox. Onlarla da deyə bilərsiniz, onlarca da deyə bilərsiniz, yüzlərcə də deyə bilərsiniz, yüzlərlə də deyə bilərsiniz, minlərlə də deyə bilərsiniz, minlərcə də deyə bilərsiniz. Yəni bu min sözünə hər ikisini artıra bilərsiniz. Heç bir problem yox. Yəni istifadə qaydası var hansının harda, yoxsa dəyişir? Xeyr, işlənəcək bu. Yerinə əsasən bəli, işlənəcək. Bir şey də soruşum müəllim. Bunu dediniz təkcə çoxluya aiddir. Bəs bu ikili, üçlü məsələləri ümumiyyətlə saya aiddir bunlar, yoxsa onlar sifət kimi aiddir? Xeyr, sifətdir o. O lı-li, lu-lu şəkilçisidir. Bu baxın bir variantlıdır. Üstünə heç nə yazmamışam. Ludur, yalnız lu. O ikili, üçlü, beşli artıq onlar sifətlərdir. Oldu, təşəkkür. Buyurun. Deməli, mürəkkəb saylara gələndə nə deyəcəyik mürəkkəb saylar haqqında? Mürəkkəb sayları ümumiyyətlə 2 yerə bölək. Birinin adını qoyaq, deyək ki, ayrı yazılanlar. Digərinin adını qoyaq, defislə yazılanlar. Bu formada. Ayrı yazılanlara biz deyək ki, tərkibi mürəkkəb saylar. Tərkibi mürəkkəb saylar. Defislə yazılanlara isə deyək, əsl mürəkkəb saylar. Bu formada. Deməli, ayrı yazılanlar hansıdır? Məsəl üçün, 15, 100, 50, 21. Bunlar ayrı yazılır və mürəkkəb saylardır. Buna həmçinin biz bir neçə, bir sıra, bir çox bu saylarda əlavə eləyə bilərik. Defislə yazılanlar bunlara təxmini, təqribi miqdar saylar da deyilir. Deməli, 5, 6. Belə bir şey deyə bilərik. 10, 15. 15 ayrı yazılacaq. 10, 15. Bu formada yazıla bilər. Və yaxud da ki, indi bir şeyi də yadda saxlayın ki, bu formada çox geniş yazmayayım. Eyni sayın təkrarı ilə, məsəl üçün, buraya yaza bilərik. 2, 3. Yadda saxlayın ki, birinci azı, ikinci çoxu. Yəni, birinci minimumu, ikinci maksimumu bildirir. Bir də belə bir şey var. Eyni sayın təkrarı ilə yaranan sözlər. Yadda saxlayın ki, eyni sayın təkrarı ilə yaranan mürəkkəb sözlər say deyil. Say deyil. Məsəl üçün, 2, 2. Bunlar artıq say deyil, zərfdir. Zərf. Və yaxud da ki, 5, 5. Bunlar artıq zərfdirlər. Say deyillər, mütləq şəkildə yadda saxlayın. Hər ikisini işarələyim zərf kimi. Belə. Bu oldu bizim, deməli, sayın quruluşca növləri haqqında bilməli olduğumuz mənaca növləri.
Deməli, biz dedik ki, sayın iki məna növü var. Miqdar sayları və sıra sayları. Birinci biz danışacağıq miqdar saylarından. Miqdar sayları. Əşyanın miqdarını bildirir. Özü bölünəcək 3 yerə. Birincinin adını qoyacaq müəyyən miqdar sayları. Müəyyən miqdar sayları. İkinci olacaq qeyri-müəyyən. Qeyri-müəyyən miqdar sayları və üçüncü olacaq kəsr sayları. Quruluşlarını da yazıram. Müəyyən miqdar sayları quruluşca iki cür olacaq. Ya sadə olacaq, ya mürəkkəb olacaq. Düzəltmə olmayacaq. Qeyri-müəyyən miqdar sayları 3 cür də ola bilər. Yəni həm sadə ola bilər, həm düzəltmə ola bilər, həm də mürəkkəb ola bilər. Kəsir sayları isə quruluşca yalnız mürəkkəb olur. Yalnız mürəkkəb olur. Bunları da bilməyiniz vacibdir. Məsəl üçün sizə düşəcək ki, hansı cümlədə quruluşca yalnız sadə və mürəkkəb ola bilən say növü işlənmişdir. Siz artıq bilməlisiniz ki, söhbət burada müəyyən miqdar saylarından gedir. İndi biz artıq miqdar saylarından müəyyən miqdar sayları haqqında danışacağıq. Müəyyən miqdar sayları. Müəyyən miqdar sayları əşyanın dəqiq sayını bildirir. Yazaq dəqiq say. Dəqiq say bildirir. Nə deməkdir dəqiq say bildirmək? Yəni, məsəl üçün, 10 manat bu formada. Dəqiq 10 dənə manatdan söhbət gedir burada. Və yaxud da ki, deyək, 100 ağac. 100 dənə ağacdan söhbət gedir. 2 gəmi. 2 dənə gəmidən söhbət gedir. 7, deyək ki, 7 yol. 7 dənə yoldan söhbət gedir. Dəqiq say bildirir. Milyon da olsa burada fərqi yoxdur. Milyon adam. Söhbət milyon dənə, yəni dəqiq sayda, milyon dənə adamdan gedir. Bu olacaq bizim müəyyən miqdar sayı. Müəyyən miqdar sayının sualları neçə və nə qədərdir? Nə qədər? Bu, müəyyən miqdar sayının suallarıdır. Sonra deyə bilərik, müəyyən miqdar sayından sonra gələn isimlər. Bunu da yazaq ki, müəyyən miqdar sayından sonra miqdar sayından sonra gələn isim təkdə olur. Bu, həmişə belə olmur, amma əsas etibarilə belədir. Məsəl üçün, biz deyəcəyik ki, 50 qapı. 50 ədəd qapı mənasında. Görürsünüz, özündən sonra təkdə işlənir. Amma bəzi hallarda özündən sonra cəmdə də işlənə bilir. Bu, əsas etibarilə 100 və 1000 sözlərində olur. Məsəl üçün, 100 illər, 1000 illər formasında və yaxud da 100 əsrlər formasında işlənə bilir. Qrammatik normanın pozulma halı kimi sayılmayacaq. Bu, yadda saxlayın. Bir də müəyyən miqdar saylarının digər say kateqoriyalarından fərqləndirən xüsusiyyət onun, deyək ki, numerativ sözlərdən işlənməyidir. Deməli, numerativ sözləri də yazaq. Numerativ sözlər. Deməli, deyə bilərik bura cüt, dəst, ədəd, dənə, nəfər, baş, sonra dəsti yazdıq, kiloqram, litr, metr, deyək artıq maşın deyə bilərik, ton deyə bilərik, vaqon və s. və ilaxır. Bu, qaşıqdan da göstərilir. Qaşıq, top, bu formada və s. Bunlardan bəziləri, məsəl üçün, cütdür, dəstdir, ədəddir, dənədir, nəfərdir,
kiloqramdır, metrdir, litrdir, tondur. Bunlar sırf numerativ sözlər kimi işlənirlər. Digərləri həm isim kimi, həm də numerativ söz kimi işlənə bilir. Nəyi yadda saxlamalıyıq? Numerativ sözlər əsas etibarilə müəyyən miqdar sayları ilə bərabər işlənir və hər birinin işlənmə yeri var. Məsəl üçün, nəfər. Nəfər işlənir insan bildirmək üçün. İnsan bildirir. Yəni, məsəl üçün, çöldə 2 nəfər adam, 3 nəfər, məsəl üçün, deyək, oğlan. Bu formada. İkincisi, dənə. Cansız əşya. Əsas etibarilə. Baxın, indi. Bu, bəzən canlılarla da işlənə bilir. Dənə, məsələn, heyvanlarla işlənir. Bura heyvanlar da yazaq. Heyvanlar. Belə də işlənə bilir. Baxın, indi. Biz deyirik, məsəl üçün, mənim 5 dənə qələmim var. 5 dənə qələm. Bir də belə deyirik. Mənim 2 dənə, deyək ki, qardaşım var. Qardaşım. 2 dənə qardaş. Bu artıq yanlış yazmada. Bu qrammatik normanın pozulmasıdır. Qrammatik norma pozulur burada. Əslində nə olmalıdır? Burada nəfər olmalıdır. Niyə? Çünki insan anlayışı bildirir. Dənə insan anlayışı ilə işlənməz. Bunu birmənalı şəkildə yadda saxlayın. Sonra, cüt sözü əsas etibarilə dəst olan bir şeylərlə, daha doğrusu dəst niyə? Necə? Sağlı, sollu olan bir şeylərlə işlənir. Məsəl üçün, ayaqqabı ilə. Ayaqqabı formasında işlənir. Və yaxud da ki, dəst sözü, dəst. Yəni, cüt 2 dənədir, başqa şeylərdə də işlənə bilir. Heyvanları bildirəndə də işlətmək olar. Əsas etibarilə cüt olacaq, 2 dənə olacaq şeyləri bildirir. Dəst sözü isə başdan ayağa, məsəl üçün də həm şalvarı, həm köynəyi, həm o formada, bu formada olanlarla fərqlənir. Yəni, məsəl üçün, kostyum alırsınızsa, siz dəstlə kostyum alacaqsınız, cütlə yox. Məsəl üçün, 2 dəst kostyum. Yadda saxlayın. Kostyumu verirsə, dəstlə işlədəcəksiniz bunu. Mütləq şəkildə yadda saxlayın. Sonra bir də dəstə sözü var. Dəstə. Bunu artıq gül dəstəsi falan filan mənasında işlətmək olar. Məsəl üçün, deyək ki, bir dəstə gül. Belə işlətmək olar. Bu formada. Digərlərində problem yoxdur. Baş sözü heyvanları bildirmək üçün işlədilir. İnsanla işlətmək olmaz. Ailədə 6 başıq deyə bilmərik. Bizim kinoların bəzilərində var, amma bu qrammatik normanın pozulmasıdır. Həm də kobud şəkildə leksik normada pozulmuş olur burada. Baş sözü işlənməməlidir burada. Deməli, olur bu formada. 7 baş inək. Bu belə. Bu oldu bizim numerativ sözlərimiz. Numerativ sözlər gəlməyinə baxmayaraq, yenə də müəyyən miqdar saylarından sonra gələn isim təkdə işlənəcək. Keçdik indi qeyri-müəyyən miqdar saylarına. Görək qeyri-müəyyən miqdar saylarından sonra nə öyrənməliyik, nə gəlir, necə gəlir. Yazıram bura qeyri-müəyyən miqdar sayları. Yadda saxlayırıq, deməli biz bilirik ki, quruluşsa bunlar. Quruluşsa necə idi? Deməli, birincisi olacaqdı sadə, yəni sadə kimi də işlənə bilirdi. Hansılardır sadə? Məsəl üçün, deyə bilərəm xeyli, az, çox və s. və axır. Bunlar bunun sadə formalarıdır. Sonra deyə bilərəm düzəltmə. Düzəltməyə deyə bilərəm azacıq, çoxlu, sonra mürəkkəb. Mürəkkəb kimi işlənə bilər. Bir çox, bir sıra, bir qədər, nə bilim, deyək, 5-6, 10-15 və s. və ilaxır. Bunlar hamısı qeyri-müəyyən miqdar saylarıdır. Qeyri-müəyyən miqdar sayları əşyanın dəqiq olmayan sayını bildirir. Yəni, bunlar dəqiq say bildirə bilmirlər. Dəqiq olmayan
sayıların bildirirlər. Defislə yazılanları təqribi təxmini miqdar sayı adlanacaq. Yadda saxlayırsınız nəyi? Birincisi, bir sıra və bir çox. Bu iki saydan sonra gələn isimlər yalnız cəmdə işlənir. Özündən sonra isim cəmdə. Bir mənalı şəkildə ancaq cəmdə işlənəcək. Məsəl üçün deyirəm, bir sıra evlər. Ancaq evlər formasında ev deyə bilməzsiniz. Və yaxud da ki, bir sıra adamlar. Adam deyə bilməzsiniz. Və yaxud da bir çox ellər, nə bilim deyək, bir çox heyvanlar ancaq lalələrlə işlənəcək. Cəmdə işlənəcək bir mənalı şəkildə. Sonra çox, diqqətli olun burada, çoxlu, acıq, deyək burada acıq demək, çox, çoxlu, larla, bir də larca. Bu iki dənə söz və bu iki şəkilçi vasitəsilə düzələn saylardan sonra, deyək ki, sonra gələn isim, burada da yadda saxlayın, həm tək, həm cəmdə. Yəni, həm təkdə gələ bilər, həm də cəmdə gələ bilər. Deməli, mən çox adam da deyə bilərəm, çox adamlar da deyə bilərəm. Mən minlərlə şəhid də deyə bilərəm. Minlərlə şəhidlər də deyə bilərəm. Yadda saxlayın. Mən yüzlərlə alim də deyə bilərəm. Yüzlərlə alimlər də deyə bilərəm. Burada heç bir səhvlik olmayacaq. Bunu əzbər bilməlisiniz. Yerdə qalanlar. Məsəl üçün, bir neçə, bir qədər və yaxud da ki, 10-15, az, azacıq, bu kimi sayılar xeyli, bir xeyli, bu kimi sayılardan sonra gələn isimlər özündən sonra isim ancaq təkdə. Ancaq təkdə. Yəni, cəmdə gələ bilməz. Məsəl üçün, deyə bilərəm, az oyuncaq və yaxud da ki, xeyli bina. Da binalar deyə bilmərəm. Bir xeyli odun yığdıq, məsəl üçün, odunlar deyə bilmərəm. Bu, qeyri-müəyyən miqdar sayılarından sonra gələn isimlər haqqında. Daha sonra, qeyri-müəyyən miqdar sayılarında nəyi bilməliyik biz? Qeyri-müəyyən miqdar sayıları numerativ sözlərdən işlənə bilər. Hansılar işlənə bilir? Yadda saxlayın. Bir neçə, bir də defislə yazılanlar. Defislə yazılanlar. Bu iki say kateqoriyası yazılan bura numerativ sözlərlə işlənir. İşlənə bilər. Baxaq indi. Baxın. Bir neçə baş qoyun. İşlədə bildim. Və yaxud da ki, 5-6 dənə qələm. Gördünüz? İşlənir. Amma mən bir neçə nəfər igid və yaxud da ki, oğlan deyə bilərəm, amma bir sıra nəfər oğlan deyə bilmərəm, bir çox nəfər oğlan deyə bilmərəm, bir xeyli nəfər oğlan deyə bilmərəm, nəfər işlənmir. Amma mən bunu rahatlıqla 2-3 nəfər oğlan deyə bilərəm.
Deməli, defislə yazılan qeyri-müəyyən miqdar sayları və bir də bir neçə sayı numerativ sözlərlə işlənə biləcək. Yəqin ki, burada heç bir problem yoxdur. Müəllim, bir sıra əskər məsələsi olanda bu Fərq yoxdur. Bir sıra əsgərlər. misal üçün cümləni bu formada yox, belə işlətsək ki, bir sıra əskər çatışmır və yaxud nə bilim, bir sıra əskər azdırmı deyək və yaxud yəni orada artıq Necə işlədirsiniz işlədiyin. Əgər həmin cümlədə bir sıradan sonra gələn ismə aiddirsə həmin bir sıra, ismi cəmdə verməlisiniz. Təkdə verə bilməzsiniz. Bu sizin nitqinizdə absurd səslənsə belə fərqi yoxdur. Biz onu cəmdə verməliyik. Qayda belədir. Yəni qayda istisnanı özündə əks etdirir. Bildiniz? Ona görə artıq bu praktika ilə gedə bilməliyik. Ay mən fikirləşim görüm burada mən cəmdə işlədirəm, təkdə işlədirəm. Yox, bir mənalı şəkildə qəbul olunmuş faktdır. Ona görə məcbur şəkildə olmalıdır. Yəni belə çünki bir sıra qonaqlar gələcək, yox gələcəklər. Elə yox. Bir sıra qonaqlar olmalıdır. Nə? Artıq o gələcəklər qonaqlara aiddir. Daha bir sıranın orada rolu yoxdur. Baxın, bir sıradan sonra bir sıra. Artıq qonaqları deyirsiniz siz. Burada artıq qonaqlar olmalıdır. Qonaq yox, qonaqlar. O gələcəklər isə gələcəklər. Bu isə buradakı larlər artıq qonaqlara görə cəmdədir. Çünki qrammatik normanın tələbinə görə əgər mübtəda cəmdədirsə, birmənalı şəkildə xəbərdə cəmdə olmalıdır. Bu əsasən canlı insanlara aid olan bir şeydir. Bunu da mən keçəcəm üzü qabaqda sizə. Burada qonaqlar insan olduğundan heç bir istisnasız xəbər də burada cəmdə gəlməlidir birmənalı şəkildə. Amma sırf qonaqların cəmdə gəlməyi o bir sıra ilə bağlı bir şeydir. Və onda evlərdə də cəm olacaq. Bir sıra evlər tikilibdir, yox tikilib. Orada bir sıra evlər, baxın, bir sıra evlər. Evlər cəmdə oldu, bir sıra evlər. Yazacağam tikilib. Artıq tikiliblər deyə bilmərəm. Çünki qrammatik sözün cümlənin deyək ki, qrammatik norması, qrammatik norma deyəndə yadda saxlayın, həm morfoloji, həm sintaktik norma nəzərdə tutulur. Qrammatik normanın tələbi budur ki, əgər sənin mübtədan, cümlədəki mübtəda cansızdırsa, yəni nə insan, nə heyvan deyil, cansızdırsa, o cəmdə də olsa, təkdə də olsa, heç bir fərqi yoxdur. Xəbər təkdə işlənməlidir. Yox, əgər əslində qayda belədir, yox, əgər insandırsa, mübtəda cəmdədirsə, xəbər cəmdə, mübtəda təkdədirsə, xəbər təkdə. Yox, əgər heyvandırsa, mübtəda cəmdə olsa, xəbər cəmdə də ola bilər, təkdə də ola bilər. Mübtəda təkdə olanda xəbər təkdə olacaq. Yəni əslində ümumi qayda belədir. Sadəcə olaraq biz hələ ki qrammatik normaya gəlib çatmamışıq, onlardan danışmağa dəyməz. Siz bir dənə yadda saxlayın ki, bir sıradan sonra gələn isim, bir çoxdan sonra gələn isim cəmdə işlənməlidir. Çünki suallarınız əsasında mən digər şeyləri izah eləməyə başlayacağam. O sizdə qarşılıqlı yaradacaq. Belə. Bu da oldu bizim qrammatik norma haqqında bilməli olduqlarımız. Sonra gəldi kəsr sayları. Bunlar haqqında çox az deyəcəm, çünki kəsr sayları elə çox deyil. Yaranmasında dadə şəkilçisinin rolu var. Qurulursa ancaq mürəkkəb olur. Ancaq mürəkkəb olur, bir mənalı şəkildə. Kəsr sayları bir dənə tamın, yəni bütövün bir hissəsini bildirir. Məsəl üçün, 1,5 bütövün bir hissəsini bildirir. 1,5 və yaxud da ki, belə yaza bilərik bunu, 10,5 formasında da yaza bilərik. Bunun biri yəqin ki, artanda 1,5 formasında olur, əgər düz mənim yadımda qalıbsa. Və yaxud da ki, belə də yazmaq olur bunu, yəni belə bir şey də yazmaq olurdu. Heç bir fərq yoxdur burada. Hamısı kəsr saylarının ifadə vasitələridir. Buna yazı ilə də belə, hərflərlə də yaza bilərik. Məsəl üçün, 1,5 formasında yazmaq olar. Yəni, ancaq mürəkkəb formada olur bu kəsr sayları. Yaranmağında da ismin hal şəkilçilərindən biri rol oynayır. Bu oldu bizim, deyək ki, kəsr saylarımız. Qaldı yerdə sıra sayları.